Avvalo assalomu alaykum. Mani bu murojaatim ijtimoiy tarmoqda o'zini faol qilib olib yurgan, masalan, birinchi Qalampir.uz, Kun.uz, Semlidagi Daryo va hokazolarga va ayrim blogerchalarga tegishli. Qachon mani politsiya olib Ozarbayjonda olib kirib qamab qo'ydi? Shu savolimga sizlar javob beringlar. Men Ozarbayjonda seans o'tkazgan bo'lsam, o'sha haqni ichida seans o'tkazdim. Davolashni Allohdan so'rab davolashga harakat qildim. Senlar qachon ko'rding mani politsiya va o'sha rahbariyati bilan muammo bo'lganini? Qaysi tashkilotlar meni yo'limni to'sdi? O'sha isbotni aytinglar. Sizlar haromni topish uchun qanday ishlarni gapira olmasdan, oldin o'zlaringiz insof so'yinglar. Ro'za Ramazon oyida o'zlaringiz duo qilinglar. Bitta odamni qoralash oson. Meni orqamda bir PR qilibdi, o'zlaringiz prasmotr yig'ish uchun ham sal bu sutxurlikka ham kiradi kerak bo'lsa-da. O'shani xulosasini qilinglar. Men kerak bo'lsa, men Ozarbayjonda o'tirib ham efir qildim. Men o'sha yerda ochiqda yurganligim. Mana hozir Xudoga shukr, O'zbekistonda o'zimni uyimda o'tiribman. Sizlar ro'za Ramazon oyida to'xtatinglar shunaqa odamni qoralash, yomonlashdi. Senlar oldin fikrlab, o'ylab ko'rginda oxirigacha yetgin, keyin senlar gapirgin. Odamlarni oldida o'zingni ko'zi to'rmasdan. Senlar odamlarni ongini zaharlayapsanlar. O'shaning uchun Xudodan qo'rq deyman. Tobingni qilsang qil. Mana kerakli tashkilotlarga men o'z arizamni yozishni boshladim. Senlar bilan kerak bo'lsa, sudda yoki kerakli tashkilotlar bilan gaplashaman. Senlar pul topish uchun tuhmat qilyapsanlar. Oldin sen o'qigin, boshqacha jurnalistikani bitirgin. Senlar bir taraflama yonboshmangin. Mana men o'zimni vatanimda, o'z uyimda, O'zbekistondaman. Agar men noto'g'ri bo'lganimda hozir qamab qo'ygan bo'lardim. U butun O'zbekiston xalqiga, boshqa xalqga Alloh dardi bo'lsa shifo bersin so'rab qolaman. Sizlarga ortiqcha gapim yo'q. Kir-qo'llarimizni em qilsin Allohim. Bugun hammalarga shifo bersin. Amin, amin. Hadi. Hər adam onda belə çıxır ki, gəlib sizdən kirayə götürüb, yəni fərqli qeyri-işlərdə məşğul ola bilər. Belə çıxır. Xeyr. Niyə dövlət qurumlarına sorğu göndərmədən, araşdırmadan, bax xarici vətəndaşdır. Nə bilirsiniz hansı məqsədlər üçün ölkəyə gəlib bu vətəndaşlar? Biz bir gün ərzində onları çıxardıq. Heç bir yer baxmırıq. Bax sizi orada görsənmir, orada müqavilə tarixidir. Ayın tarixini biraz şeylədim, ayın tarixinə baxdım. Talih haran ağrıyır bədən hissələrində? Buralıq, bu tərəf. Buram, bir dəqiqə. Keçdi. Deyəsən keçəcək. Elə istəyirəm keçir. Bəli, əlimlə müalicə edirəm. Başınız ağrıyır, dərhal əlimi başınıza qoyuram və başınızın ağrısı keçir. Gülməli səslənə bilər bəlkə də. Ancaq, deyək ki, mən əlimlə müalicə elədiyimi iddia edirəm. İnanarsınız mənə, yanıma gələrsiniz pasiyent kimi, həkim olaraq. Mənim yanıma gələrsiniz, mən həkim olsam. İddia eləsəm ki, belə bir prosedur icra edirəm. Elə bir sanki bəziləriniz deyir ki, bəli, inanaram, gələrəm. Pulumu da sizə verərəm hətta. 21-ci əsrdə yaşayırıq. Hələ də buna inanıb, bax, bu klinikaya gələnlər oldu. Özbəkistan vətəndaşı. Azərbaycana gəlib, özünə dırnaqarası biznes qurub. Deyir ki, əlimlə müalicə edirəm. Əlimi hara qoysam, o yer sağalır. Gülməli səslənir, başa düşürəm sizi. Ancaq bu proses baş verdi tam bir neçə gün öncə. Proses necə icra olunub? Elə bunu öyrənmək üçün BS VIP mərkəzinə yaxınlaşmışıq. İçəri keçək görək, səlahiyyətli şəxslərdən kimsə varmı bizim suallarımıza cavab verəcək? Getdik. Azərbaycanlı şəxs gəldi, bizdən bir həftəlik icarəyə otaq istədi.
Yəni onu soruşanda dedim ki, nədir? Dedi ki, biz elə bir qonaqlarımız olacaq, onları qəbul edəcəyik 5 nəfər, 3 nəfər. Yəni biz də notarius qaydasında getdik icarə müqaviləsi bağlamışıq. 7-sindən 15-nə kimi. Sonra sabahsı gün mən işə biraz gec gəldim. Gəldim ki, burada adam çoxdur. Maraqlandım, gördüm bilməm nəsə adam çoxdur. Həmin gündə biz buradan çıxartmışıq onları. Nə vaxt tam olaraq nə vaxt müqavilə nə vaxt imzalanıb? 7-sində bilmirəm. Onlar nə vaxt gəlib? Elə onlar da 7-sində gəliblər. 7-sində bağlanıb, onlar da 7-sində gəliblər. Son görüntülər nə zamanın kadrlarıdır? Onlar Şəbəkədə yayılan. o 7-sində olur, 7-sində. Bu şəxs Azərbaycan vətəndaşıdır. Xeyr, xeyr. Bu elə bir ki, bu İqbalın yanında olanda onlar İstəyirsiniz Azərbaycan vətəndaşı ilə bağladıq. yox, Azərbaycan vətəndaşına yox. Azərbaycanın vətəndaşı gəldi ki, otağı o istədi. Siz belə belə deyim də Özbəkistan Respublikasının vətəndaşı olaraq görsənir. Burada pasport. Yox, Azərbaycan şəxsi də demişdi. Demişdi ki, yəni qonağımdır, mənim qonaqlarımdır. İcarə müqaviləsi bağlayaq. Biz də dedik ki, bağlayaq, pulumla bağladıq. İcarə müqaviləsi nəyin əsasında bağlayır? Yəni hansı fəaliyyətlə məşğul olacağına dair? Yox, bir həftənin dedi ki, ofis kimi. Siz hər yoldan keçən ofis kirayə bilirsiniz. Bura klinika kimi, yox, klinika o tərəfdir, bura elə bir ki, fiziki şəxs kimi də. Mən elə bir ki, Hər yoldan keçən gəlib bax bu cür müqavilə imzalayıb burada o fəaliyyətdən məşğul ola bilər və ya da qeyri bir fəaliyyətdən. xeyr. Niyə məşğul olublar? Bunlar kimdir? Tanımadığınız adamlara vermisiniz kirayə. Azərbaycanın şəxs gəldi dedi ki, bizə bir həftəlik otaq verə bilərsiniz. Azərbaycanlı şəxs deyil axı burada xarici vətəndaşdır. Dedik ki, bunlarla bağladıq da. Yəni bunlar bir gün burada işləyib. Bir gün işləyəndən sonra yəni burada o adamlar gördük, həmin dərhal buradan biz çıxartdıq onları. Xarici vətəndaşların ölkədə bax bu cür icarə götürüb işləməsi üçün dövlət qurumlarından icazə tələb olunur. Müəyyən fəaliyyətlə məşğul olması üçün. Həmin şəxslər icazə əsasında fəaliyyət göstərə bilər Azərbaycan Respublikasının ərazisində. Məsələn, mən Azərbaycan Respublikasının vətəndaşıyam, siz də həmçinin. Mən rahat şəkildə fəaliyyət göstərə bilərəm qanunvericilik əmək müqaviləsində. Amma bu şəxslər, xarici vətəndaşlar, ancaq dövlət qurumunun icazəsi əsasında çalışma icazəsi olduğu halda, işləmə icazəsi olduğu halda işləyə bilərlər burada. Yəni siz fərqli bir adam danışıb, fərqli bir adamın adına müqavilə imzalatdırmısınız. Otaq icarəyə vermisiniz. Bunun özü qanun pozuntusu deyil. Notarius qaydasında bağlamış. Yəni biz öz aramızda bağlamamışıq ki bunu. Notariusdan bağlaya bilərsiniz, bəy. Notariusdan bağladığınız zaman soruşmusunuz ki, sizin ölkədə qalmaq icazəniz, işləmə icazəniz var yoxsa yox? Onu soruşmamışım. Niyə soruşmamısınız? 100 manat icarə haqqı ödəyir. Bəli. Siz pul almamışam. Ödəməyib onu. Yəni bildirmə, yəni burada yazılıb. Pul almadan, yəni tamaşaçı buna inanacaq pul almadan siz Burada elə işləməyib ki, yəni biz ondan pul alaq. hansı gün çıxartmısınız? 7-si gəliblər 7 martda. Nə vaxt çıxartmısınız? 7-si gəliblər, 7-si demək olar işləməyiblər, 8-sində biz onları çıxartmışıq. 7-si necə işləməyiblər? O qədər insan var idi ki, qaldı koridor. Çıxartmışıq da deyim. Siz işləməyiblər, ona görə deyil. Bəli, bəli. İşləyiblər axı. 7-si işləməyiblər burada. 7-si elə bir ki gəliblər buraya, sonra 8. O görüntülər nədir bəs? 7-si işləyiblər onlar burada. 7-si biz baxmırıq. Bax sizə orada görsənmir, orada müqavilə tarixidir. Ayın tarixini biraz şey elədim, ayın tarixinə bax. Qardaş, onlar 7-si işləyiblər burada, 7-si. Siz işləməyiblər. 7-si işləyiblər, 7-sindən sonra burada işləməyiblər də. Bizə gün işləyiblər onlar burada. A few moments later. Sözləriniz bir-birini təksib edir. Gah dediniz 7-si işləməyib. Gah dediniz işləyib. İndi biz hansına inanırıq? Öncə dedinizə yoxsa indi dediyinizə? İşləyiblər bir gün. Onu da qeyd edeyim ki, günlər öncə dolu olan dəhliz indi boşdur. Çünki Daxili İşlər Nazirliyinin polis əməkdaşları artıq həmin şəxsi özünü həkim kimi təqdim edən şəxsi saxlayıblar.